Selamun aleyküm. Deməli, ailədə ümumiyyətlə bir uşaqlarla bağlı bir problem olanda, belə deyərdim ki, bütün ailədə bir huzur pozulur. Bunu hər bir insan bilir. Yəni, adi evimizdə bir uşaq xəstələnən vaxtı biz nə qədər narahat oluruq. Amma bəzi ailələr var ki, bu xəstə uşaqlarla illərini keçirir. Yəni, biz o ailələrin halını biz bilirik ki, onlar nə çəkir. Bu yüzden mən bu paylaşımı ona görə edirəm ki, bir savadlı mütəxəssis olmaq en azından bu ailələrə büyük bir kömək olur. Deməli, uşaqlarda əqli gerilik, depresif hallar, panik atak, serebral ifritlər, üstün zəkanın aşkar olunması ve onun təlimleri, logoped fəaliyyəti, yəni çətin danışmaq, danışanda kəkələmək, danışan zaman əsəbləşmək, hiperaktiv uşaqlar, Down sindromu və deyərdim ki, bu hallar bunları daha da çox saymaq olar və bunların hamısını peşəkar yanaşma həm uşağın özü üçün, həm də ki, ailə üçün çox böyük bir, deyərdim ki, nailiyyətdir. Biz deməli, Aynur Həsanova adında bir həkim var. Yəni bu həkim 15 gün bizim klinikada çalışır, 15 gün İstanbulda çalışır. Yəni uzun müddətdir bu həkim İstanbulda çalışırdı, Türkiyədə çalışırdı və biz uzun müddət danışıqlardan sonra axır ki razılaşdıq. Bizə də gələsi oldu. İndi 15 gün inşallah bizim klinikada da işləyəcək. Çox peşəkar deyərdim ki, iş qabiliyyəti var. İmanlı bir bacımızdır. Xəstəyə yanaşması bir deyərdim ki, bir ana kimin bir xəstəyə yanaşır, bir qayğıkeş bir ana kimin yanaşır və çox uğurlu nəticələri var. Mən artıq bir neçə vaxtdır burada da öz aldığı nəticələri hamısına mən özüm diqqətlə izləyirəm, baxıram, görəm ki, bəli. Çox aqressiv gələn uşaqlar artıq bir 3-4 prosedür müalicədən sonra çox sakitləşir, bir həlim bir uşağa çevrilir, atanın ananın sözünə baxır və eyni zamanda tək elə uşaqla işləmir, ailənin özü ilə də işləyir, ailəyə də bir müəyyən təlimlər keçir ki, ailədə uşağına necə rəftar etmək lazımdır. Və bu yüzden mən bugünkü paylaşımı edirəm ki, uşaqlarımızı sənətkarlara tapşırasınız, sənətkarlara həval eləyəsiniz və özünüz də o nəticələri görəsiniz. İnşallah ki, siz bu həkimin nailiyyətlərini görəcəksiniz. Müalicə kursu ərzində eyni zamanda hicama müalicəsindən, bəzi hallarda zəli müalicəsindən və dərin masajın bütün növlərindən istifadə edir. Reflektor müalicələr aparır və sonda uğurlu nəticələr əldə edir. Həkim bizim klinikada çalışır. Nömrəsi 055-304-2679 Aynur Həsənova. Müraciət eləyə bilərsiniz. Əgər bir problem olsa, effekti olmasa, mən cavabdayım ki, inşallah effekti olacaq. Və eyni zamanda o xəstələrin özünə də mən bu klinikada özüm də birbaşa nəzarət eləyəcəm inşallah. Sağ olun, Allah müəyyən kömək olsun. Salam aleykum herkese. Hal-hazırda Ali'nin dersindeyik ve Ali ile bağlı bir kısa informasiya vermek istedim. Ali ilk geldiği gün diagnostikada aşkarladık ki, Ali'nin vücudunda duysal entegrasyon problemi dediğimiz beyinle vücut arasında bir hissiyat problemi var. Ve buna bağlı olarak da Ali'de dürtüsel hiperaktivite diye adlandırılan, yani özünün idare edebilmediği dikkat dağınıklığı hiperaktivitesi mevcuttur. Hiperaktivite özü başına sadece uşaqlarda ciddi anlamda problem isterse sosyal ortamda, isterse ev daxili davranışlarında vesaire uşaqların hareketlerini kontrol etmelerine ciddi mənada təsir edir. Hiperaktivite olduğu için elde dikkat dağınıklığı da həddindən artıq çoxdur ve aynı zamanda bunun paralelinde nitik problemi de var. Ağız açgülesi aparatında da bir neçə problemden bahs edə bilərik. Belə ki, Ali'nin dilində 0-2 yaş ana südü qəbul etmə dönemində Ali'də bu proses çok az olduğuna göre onun açgülesi aparatı kifayet kadar inkişaf eləmir. Ve onun damağında həddindən artıq bir dərinlik, dişləmlərdə tənbəllik ve en esası da
dil əzələlərində zəiflik müşahidə olunur. Əlinin dili həddindən artıq enli, lapa dediyimiz enli və enli olduğuna görə də o dil əzələlərindəki, o biz danışdığımız zaman dilimizdəki qıvraqlıq əlində yoxdur. Bununla bağlı əliyə ağız aspirasiya masajları tətbiq edirik əllə və logopedik zondlarla. Algılarla bağlı ayaq altı refleksoloji masajlar və vücuddakı hissiyatın zəif olduğuna görə də duysal integrasyon masajları tətbiq edirik. Yəni, mix bir çalışma edirik və Allah'a şükür artıq həm də olsun ki, əldə 10-14 günlük seansın nəticəsində çox ciddi anlamda dəyişikliklər müşahidə olunur. İstərsə nitqində səslər deməsində, istərsə onda daha əvvəl formalaşmayan mənsubiyyət mən formalaşır artıq, necəsən sualına yaxşı deyil, yaxşıyam deyə cavab verir və eyni zamanda hərəkət diliyində də azalma müşahidə olunur. İnşallah bütün balalarımız yaxşı olsun və bütün uşaqlarımız danışsın.